Helen kasırğası Amerika Birleşmiş Ştatının iki böyük vena daxili maye istehsal edən zavodunu dağıdıb. Onlardan biri Amerikanın 60%-ni vena daxili mayelərini istehsal edən zavoddur. Yağış və daşqınlar Şimali Karolinanın qərbindəki kiçik dağ şəhərciyində yerləşən müəssisədə hazır preparatların və xam malın böyük bir hissəsini məhv edib. Bundan əlavə olaraq zavoda gedən yol dağılıb. Amerika Xəstəxanalar Assosiasiyasının çərşənbə günü üzvlərinə bildirib ki, Amerika Birləşmiş Ştatları Səhiyyə və İnsan Xidmətləri Departamenti mayelərin istehsalı üçün digər potensial yerlərin və əlavə idxal variantlarının müəyyən edilməsi də daxil olmaqla təchizatı artırmaq yollarını tapmaq üzərində işləyir. Digər böyük infuzion məhsul istehsalçısı B. Brown Daytona Beach-də yerləşən zavodda istehsalı dayandırıb. Təbii fəlakətin yaratdığı dağıntılar ölkədə yeni doğulmuş uşaqlar, cərrahiyyə, doğuş, kimyoterapiya, dializ və digər tibbi sahələrdə vena daxili məhsulların qıtlığını yaratdığı üçün bu preparatlar bir sıra ölkələrdən təcili olaraq Amerika Birləşmiş Ştatlarına daşınır.